28 ildən sonra düşmən işğalından azad olunan doğma yurda Laçına qayıdış üçün təməl atılır. Laçınlıların ata-baba yurdlarında işlə təmin olunması, onların təhlükəsizliyi və rifahı üçün bir sıra layihələr icra olunur. Dağıdılan infrastruktur yenidən qurulur, ətraf mühit abadlaşdırılır, yollar salınır. Laçın şəhərində uzunluğu təqribən 50 kilometrdən çox olan daxili yollar yenidən qurulur. Kəlbəcər-Laçın yolunun yenidən qurulması prosesinə də başlanılıb. Yol boyu tunellər inşa olunur. Qubadlı-Laçın yolunun tikintisi də sürətlə aparılır. Bugün Laçında 4000 nəfərə yaxın tikinti işçisi gecə gündüz demədən çalışırlar. Onlar çalışırlar ki, Laçınlılar öz dədə baba yurdlarına daha tez, daha sürətli qayıda bilsin. Və Laçına qayıdan insanlar birinci növbədə xoşbəxtdirlər ki, onlar öz vətənlərinə qayıdırlar. Həm də xoşbəxtdirlər ki, bu cür gözəl tikilmiş, ən son standartlara cavab verən müasir evlərdə yaşayacaqlar. 30 ildir birinci səfərdir gəlirəm Laçına. Həm adam fərəhlənir, bərpa işi çox yüksək səviyyədə gedir. Dövlətimiz sağ olsun, çox yüksək səviyyədə tikinti gedir. Bütün kommunal işləri hamısı normallı, super vəziyyətdədir. Yenidən qurma işləri çərçivəsində birinci mərhələdə Laçın şəhərində 500-ə yaxın fərdi ev inşa edilir. Bura ermənilər tərəfindən dağıdılmış evlərin bərpası da daxildir. Çox mərtəbəli 8 yaşayış binası, eləcə də 30-dan çox ictimai bina inşa edilir. Bütün bu işlərin ilin sonuna kimi başa çatdırılması planlaşdırılıb. Bura Laçının çıxışı, Həkəri çayına gedən istiqaməti və bu gözəl mənzərəli yerdə Laçın məscidi inşa olunacaq. 91-ci ildə müstəqillik elan olunan kimi mən memar kimi bir layihə işlədim, Laçına məscid layihəsi. Babudu, bu gördüyünüz təpə var abi orada. Onun o tərəfində bir hava idarəsi deyilən yer vardı, gözəl bir yerdir. Oranı müəyyənləşdirdik, yayırdıq ki, məscid üçün məscid orada tikəyək. Amma çox təəssüf ki, biz o arzumuzu yerinə yetirəmədik. Şükür bu günlərə, işğaldan azad olunandan sonra möhtərəm prezidentimiz tapşırıq verib burada məscid üçün yer ayrılıbdır. Zabux və Sus kəndləri də tamamilə yenidən qurulur. Zabuxda 1000-dən, Sus kəndində isə 300-dən çox sakin məskunlaşacaq. 2400 nəfər Güləbirtdə, 1300 sakin isə Qorçu kəndinə köçürüləcək. Evlərin deməli birinci divarları bərpa olunur, dam örtüyü bütöv götürülür, köhnə o üstünü götürülüb təzədən dam vurulur. Üstü ilə 40-ın 20-yə dəmir beton payasa və bütün dam örtüyü də üstü çardağı da bağlanır ora ki, zəhər küləyə atılmasın. Əsasən, əksər evlər son dövrdə kirəmit vurulur. Kirəmit, ümumiyyətlə, dam örtüyünün ən yaxşısı sayılır, uzunömürlü sayılır. Yeraltı kommunikasiyalardır, evlərin təmiridir, dam vuranlar ayrıdır, daxili işlər. Bu dəqiqə, içində xeyli malyarlar işləyir əsasən. Kuna mebelləri qurulur, suyu, kommunikasiyası hamısı qoşulub, hər bir evin içində qazı var. Laçın şəhərində su, kanalizasiya, elektrik enerjisi xətləri də yenilənir. Eyni zamanda Laçın və Kəlbəcər rayonlarının su ehtiyatları hesabına böyük enerji mənbəyi yaradılır. Hazırda Laçın, Kəlbəcər, Zəngilan və bir neçə digər rayonda su elektrik stansiyalarının tikintisi sürətlə gedir. Ayşən Rüstəmova, Niftulla Məmmədli, Nuran Ələkbərli, Əntiqə Fərəcova, AzTV Xəbər.